Eldən danışaq. Ey ulu yurdumun aşıq balası, götür telli sazı, eldən danışaq. Saz mənim dərdimə məlhəm olası, bir şirin ləhcədən, dildən danışaq. Yaşı bilinməyən uca dağlardan, ruzi bərəkətli bağca bağlardan, orada keçirdiyim gözəl çağlardan, günlərdən, aylardan, ildən danışaq. Yada düşür qara damlar, pəyələr, yaylaqlarda qurulardı dəyələr, yamaşlarda doğan inək düyələr, arxaçda başlayan döldən danışaq. Var mı o dağlarda həzin oxuyan, dərman çiçəklərin ətrin qoxuyan, yazda tarlalara xalı toxuyan, lalə, nərgiz, noruz güldən danışaq. Qara bulutlardan dağlara çökən, o sal qayaların bağrını sökən, önünə keçəni dərəyə tökən, zəlzələ gücündə seldən danışaq. Bilirəm, vətənin bağlıdır yolu, sinəmiz dərd qəmlə doludur dolu, Şahmurad, gölkətdə o şirin sulu, tərsə çaydan, çatal göldən danışaq, tərsə çaydan, çatal göldən danışaq.